Azərbaycan amfibiya tipli təyyarəsini ölkəmizə göndərərək yanğınların söndürülməsinə cəlb edib. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan geniş miqyaslı meşə yanğınlarının baş verdiği Muğla şəhərinin Marmaris rayonunda keçirdiyi briefingdə deyib. Azərbaycandan böyle bir teklif yapıldı. Bu teklif bir uçak. Bu şu anda çalışmaların içerisinde yerini aldı. Erdoğan eyni zamanda Türkiye'nin təbii fəlakət və fövqəladə halların idarə olunması qurumunun 3 helikopteri və 2 təyyarəsinin, eyni zamanda 95 xüsusi texnika və 576 nəfər canlı qüvvənin yanğınların söndürülməsinə cəlb edildiğini bildirib. Qeyd edək ki, iyunun 21-i axşam saatlarından etibarən Marmaris rayonunda geniş miqyaslı meşə yanğınları başlayıb. Türkiyə Prezidentinin sözlərinə görə, görülən işlər nəticəsində artıq yanğınların böyük hissəsi söndürülərək nəzarət altına alınıb. Əlavə edək ki, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq, Türkiyədəki meşə yanğınlarının daha geniş miqyas almasına imkan verilməməsi və söndürülməsinə kömək məqsədi ilə Fövqəladə Hallar Nazirliyinə məxsus amfibiya tipli təyyarə qardaş ölkəyə göndərilərək yanğın söndürmə prosesinə cəlb olunub.